Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. ABŞ Prezidenti Joe Biden Ukraynaya 800 milyon dollarlıq yeni təhlükəsizlik dəstəyi paketini təsdiqləyib. Redaktor Az xəbər verir ki, Joe Biden sözü gedən sənədi dünyanın gözü qarşısında canlı olaraq imzalayıb. Qərarlıyıq Putin çox ağır əvəz ödəyəcək. Qarşıdakı günlərdə daha da çox işlər görəcəyik. Biz Rusiya iqtisadiyyatının belini qırırıq. Hər şey edəcəyik ki, Ukraynada heç vaxt Putinin qələbəsi olmasın. Qeyd edək ki, təhlükəsizlik dəstəyi paketində 9000 tank əleyhinə silah, 7000 min avtomat, 20 milyon güllə, 800 yeni raket kompleksi, fallar və daxildir. Bakı metropoliteni daha 4 qatar alıb. Yay aylarında 4 qatar tərkibi olan 20 yeni vaqon xəttə buraxılacaq. Bununla da metropoliten xəttində yeni qatarların sayı 23-ə çatdırılacaq. Qazet Az xəbər verir ki, bundan başqa stansiyalardakı istismar müddətini başa vuran havalandırma qurğuları da yenilənib. Bakı metropoliteninin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov Xəzər xəbərə deyib ki, artıq yeni qatarlar sifariş verilib. Metropoliteninin elektromexaniki xidmətinin rəisi Nüsrət İbrahimov isə deyib ki, metropolitendə mikroiqlim şəraiti müasir tələblərin səviyyəsinə qaldırılır. Artıq istismar müddətini başa vuran havalandırma qurğuları yenilənib deyə xidmət rəisi bildirib. Stansiyalardakı istismar müddətini başa vuran havalandırma qurğuları da yenilənib.